Bugünkü əməliyyatımız 38 yaşındakı xəstə 19 il ərzində sonsuzluqdan əziyyət çəkmiş, müxtəlif müayinə və müalicələrdən keçmiş, digər mərkəzlərdə 3 dəfə süni mayalanma cəhdi olmuş, lakin hamiləlik baş verməmişdi. Bizim mərkəzə müraciət etdikdən sonra xəstə ətraflı müayinələrdən keçmişdi və süni mayalanma nəticəsində hamiləlik baş vermişdi. Bugün artıq uşağın dünyaya gəlmə günüdür. Əməliyyat uğurla başa çatdı, ana və uşağın vəziyyəti tam stabildir.